Yükseliş Müsabiqəsi və Asan Radio'nun birgə layihəsi. Yüksəlişdə sən. Salam, hər vaxtınız xeyir olsun. Sizinlə mənəm Aliyə Əliyeva. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsi olan Yüksəlişdəsən verilişini dinləyirsiniz. Bu verilişdə Yüksəliş müsabiqəsinin qaliblərini dinləyə onlardan kariyera məsləhətləri ala biləcəksiniz. Verilişi həm Asan Radionun, həm də Yüksəliş müsabiqəsinin Facebook səhifələrində video formatda izləyə bilərsiniz. Bugünkü qonağımız isə birinci Yüksəliş müsabiqəsinin qalibi Orxan Zakirovdur. Orxan bəy, xoş gəlmisiniz. Xoş gəldik. Orxan bəy haqqında kiçik məlumat vermək istəyirəm. O, Azərbaycan Dövlət İqtisad Universitetində Dünya İqtisadiyyatı ixtisası üzrə bakalavriat, Queensland Universitetində Avstraliyada İqtisadi İnformasiya Sistemlər ixtisası üzrə magistratura təhsil alıb, hal-hazırda Scrum Master olaraq çalışır. Qeydiniz varsa buyurun. Scrum Master belə bir yeni yaranmış bir peşədir. Bəlkə də məsələn 10 il, 15 il qabaq ki, yəni o sahə yeni karyeraya yeni hədəf qoyan insanlar ümumiyyətlə bu sahədən xəbəri yox idi. Mən özüm də bu sahədə çalışmağa başlamamışdım. Yəni təhsil aldığım sahə iqtisadiyyat olduğu üçün karyeramın ilk pillələri iqtisadiyyat sahəsində olan işlər, vergi, audit və digər sahələrdə olub. Bilirsiniz ki, müasir dünyamız çox sürətlə dəyişir. Bu dəyişikliklə uyğun olaraq müştərilərdən, belə deyək, biznes sahəsində olan insanlardan da tələblər çox sürətlə dəyişir. Rəqəmsallaşan dövrdə isə bu tələbləri biz əsasən rəqəmsal formalarda yaradırıq və insanlara təqdim edirik. Məsələn, bu mobil tətbiq etmələr, web saytlar və s. formada olur. Yəni, bu sahə özü dünyada çox böyük bir, gəlirli bir sahədir. Bu sahədə çalışmaq və tələbləri təmin eləmək üçün yeni növ yanaşmalara ehtiyac oldu. Əvvəlki metodologiya, ənənəvi metodologiya idi. Bu necə idi? Yəni, ənənəvi layihələrin idarə edilməsi metodologiyası ilə işlər görülürdü. Layihə bildiyimiz kimi başlanğıcı və sonu olan bir prosesdir, hansı ki onun əvvəlində planlaşdırma aparılır, büdcə müəyyən edilir və layihənin sonunda layihəni sifariş verən insan gəlir layihəni təhvil alır və görür ki, məsələn, burada təhvil verən qurum, şirkət və yaxud digər adam nə iş görür və ona uyğun da rəyini bildirir. Sadəcə problem bundan ibarət olurdu ki, məsələn, bu proses özü 6 ay, 1 il, 2 il, bir neçə il çəkə bilərdi və layihənin sonunda gəlib müştəri layihəni bəyənməyəndə artıq burada nəyisə dəyişiklik eləmək üçün çox gec olardı. Çünki artıq vaxt itkisi və resurs itkisinə səbəb olmuş. Ona görə də yeni növ yanaşma kəşf edildi və təqdim edildi ki, xüsusən də rəqəmsallaşan dünyada bu yanaşma daha çox istifadə olunmağa başladı. Bunun adı əcəl yanaşmadır. Yəni, əcəl ingilis dilindən çevik sözü kimi gedir. Bu nədir? Dəyişən dünyada, dəyişən tələblərə uyğun olaraq podratçı və yaxud burada deyək proqramçı bu müxtəlif formalarda ola bilər. Onlar dəyişikliyə çevik reaksiya verə bilər. Məsələn, işin ortasında müştəri gəlib deyir ki, bazarda filan bir şey oldu, biz mütləq şəkildə bunu dəyişməliyik və bu metodologiya, bu yanaşma imkan verir ki, işçi, proqramçı və yaxud podratçı burada fərq etmir, anında müştərinin istəyinə cavab verə bilsin və müştəri artıq məhsulu prosesin sonunda yox, müəyyən intervallar formasında, məsələn, 2 həftədən bir, 2 həftədən sonra müştəri gəlib baxır ki, məhsul nə yerdədir və öz tövsiyələrini verir, növbəti 2 həftədən sonra yenidən gəlir və bu proses davamlı formada davam edir. Bu, ona imkan verir ki, müştəri artıq prosesin ortasında nə isə xoşuna gəlməyəndə və yaxud təcili nəsə dəyişiklik olanda öz dəyişikliyini etsin və risklərdən qaçmış olsun. Müasir dünyada banklar, belə deyək, rəqəmsal məhsul istehsal edən şirkətlər əcəl yanaşmadan çox geniş istifadə edir və Azərbaycanda da təxminən 2015-2016-dan sonra əcəl yanaşmanı böyük şirkətlər istifadə etməyə başlayıb. Çox güzel, çox ətraflı məlumat verdiniz peşənizlə bağlı və elə yeri gəlmişkən yeni peşələr, zaman dəyişdikcə yeni peşələr belə deyim, daxil olur, insanların seçimləri dəyişir, ən çox gəlir gətirən peşələr dəyişir, belə deyim, ən çox dəbdə olan peşələr dəyişir və insanların karyera seçmə istiqamətində belə deyim, qərar verəcək, vermə meyarları da dəyişir təbii olaraq. Bəs gənclərimizə nə məsləhət görərsiniz? Bəs karyera seçmək yolunda ilk addımlarını atan şəxslər, daha çox bunlar gənclərimiz olacaq, onlar doğru yolda istiqamətlənməsi üçün nələrə diqqət
yetirməlidirlər daha çox. Bu tövsiyəni əslində hər dəfə özümə də vermişəm. Yəni öz həyat fəlsəfəmdə də bu iki yanaşmaya diqqət yetirməyə çalışıram. Bu birinci yanaşma ondan ibarətdir ki, dəyişikliklərə mütləq şəkildə açıq olmaq lazımdır. Yəni dəyişikliklərə açıq olan fərd gələcəkdə liderə də çevrilə bilir və bütün proseslərin, bütün işlərin öncüsü olur. İkinci məsələ isə ondan ibarətdir ki, istənilən üst insan və ideal insan, təbii ki, ideal yoxdur, amma ideala yaxınlaşmaq üçün tənqidlərə də açıq olmaq lazımdır. Çünki tənqidlər insanı inkişaf etdirir. Kariyera məsləhəti baxımından isə birinci o dediyim yanaşmanı gənclərə tövsiyə eləmək istəyirəm. Dəyişikliklərə maksimum açıq olmaq, biraz mühafizəkarlıqdan uzaq olmaq lazımdır. Bunun üçün də ilk növbədə onların müstəqil fikirlərini, özləri seçmələrini tövsiyə eləyirəm. Yəni valideynlərinin ilk dediyi gəl filan iş peşə ilə məşğul ol filan sahəyə yönəl, buna qulaq asmasınlar, real bazarı araşdırsınlar. Dünya trendlərini izləsinlər. Çünki bilirsiniz, problem burada ondan ibarətdir ki, valideynlər kariyera bazarından 40 il, məsələn 30 il, 35 il, ən azı 20 il öncəki statuslara uyğun olaraq tövsiyə verə bilirlər. Məsələn, bizim dövrümüzdə 2005-də, 2009-da ən elit ixtisaslar, məsələn, hüquqşünas, iqtisadi sahədə audit, vergidə işləyən əməkdaşlar idi. Məsələn, hal-hazırda isə dünya çox dəyişib. Rəqəmsal sahədə işləyən nəinki təkcə proqramçılara, hətta proqramçılar da artıq gündəmdən düşməyə başlayıb. Çünki bəlkə də son dövrlər siz də görürsünüz, süni intellektlə yaradılmış proqramlar var ki, onlara sadəcə mətni və yaxud səsli formada göstərişi veririk və o bizə cavabı, lazım olan cavabı verir. O bizim yerimizə şəkil çəkə bilir, o bizim yerimizə proqram kod yaza bilir, o bizim yerimizə hətta şeir, hekayə belə yaza bilir. Yəni, dünyamız o qədər sürətlə dəyişir ki, bu dəyişikliyin də ən önündə data dayanır. Data sahəsində olan işlərə yönəlmək lazımdır. Yeni hansı imkanlar varsa, o imkanları quran insanlar kimdirsə, gələcəyin peşələri də elə o həmin peşələrdir. Həmin məqamları nəzərə almalıdır gənclər. Təşəkkür edirəm ətraflı cavablandırdığınız üçün. Elə yeri gəlmişkən, bəs Azərbaycanda hazırda ən perspektivli sahələsi cihansılardır? Qeyd etdiyim tendensiyasında Azərbaycanda da müşahidə olunur. Yəni, bayaq dediyim məsələlər, bu məsələlərdən doğan ehtiyaclar, məsələn, mən hal-hazırda çalışdığım şirkətdə də biz bunu görürük və ən çox axtarılan işlər elə bayaq qeyd etdiyim peşələrdir ki, biz həmin insanları tapmaqda da əziyyət çəkirik və şirkətlər də həmin insanlara ən yüksək imtiyazları, yüksək maaşları verməyə də hazırdır. Üstə gəldə problem, ən böyük çətinlik ondan ibarətdir ki, həmin peşələrə xaricdə də çox böyük tələbat var və məcburən yerli şirkətlər də xarici şirkətlərlə həm maaş, həm digər imtiyazlar məsələsində rəqabətə girməli olur ki, bu da özü də çətinlik yaradır. Bu, məsələn, qeyd elədiyim peşələrdən mobil proqramçılar hələ də aktualdır. Yəni, dünyamızda rəqəmsal xidmətlər demək olar ki, mobil cihazlar üzərində qurulub. Hətta bu, daha çox kompüterlərin də artıq hər kəsdən smartfonlara keçirdiyilə əlaqədar olaraq xidmətlər də kompüterlərdən smartfonlara keçirdiyə istənilən bazara yeni çıxan bir şirkət, bu fərq etmir, dövlət qurumu olsun, bu özəl şirkət olsun, qeyri-hökumət təşkilatı olsun, bunun öz müştəriləri ilə, öz belə deyək, əməkdaşlıq elədiyi insanlarla ünsiyyət qurmağı üçün mobil tətbiq etmələrə ehtiyac olur və bu mobil tətbiq etmələri mütləq şəkildə kimsə yazmalıdır və kod yazmaq əvvəllər biraz çətin bir və riyaziyyatı daha çox tələb edən bir sahə olduğu üçün bu sahədə maaşlar da çoxdur. İkinci tərəf isə yaradıcılığı sevən və yaradıcılığı yüksək olan insanlar rəqəmsal kontentlər yaratmağa meyil edə bilər. Bu sahədə də çox geniş imkanlar var. Bu başlayır dizayn məsələsindən. Məsələn, dediyim kimi, o proqramların, o tətbiq etmələrin dizayn hissəsinin qurulmasından tutmuş, onların reklamı, onların axtarışlarda yüksək yerə çıxması, hamısı rəqəmsal kontentin yaradılmasından keçir ki, bu sahədə də çox geniş imkanlar var. Maaşlar da çoxdur. İşə başlamaq üçün çox böyük bir, məsələn, 1 il, 5 il təhsil almağa və yaxud çoxlu kontent öyrənməyə də ehtiyac yoxdur. Bir az, belə deyək də, kreativ və ağıllı insanlar 6 ay çalışıb, qarşılarına məqsəd qoyub, artıq karyeralarına çox yaxşı bir pillədən başlaya bilərlər.
Belə başa düşdük ki, dünyada da, Azərbaycanda da rəqəmsal inkişaf dövrü yaşayırıq və bu karyerada da özünü göstərir. Belə. Təşəkkür edirəm Orxan bəy. Biz söhbətimizə davam edəcəyik. Hal-hazırda isə qısa fasiləyə ayrılacağıq. Qeyd eləmək istəyirəm ki, qonağım birinci yüksəliş müsabiqəsinin qalibi Orxan Zakirovdur. Yüksəlişdə sən qısa fasilədən sonra davam edəcək. Yüksəliş sizinlə davam edir. Yeni qoşulan dinləyiciləri salamlayıram. Yüksəlişdəsən verilişini dinləyirsiniz. Mikrofon qarşısında mənəm Aliyə Əliyeva. Bu proqramda Yüksəliş müsabiqəsinin qaliblərini tanıya, onlardan karyera məsləhətləri eşidə, idarəçilik sirlərini öyrənə bilərsiniz. Verilişi həm Asan Radionun, həm də Yüksəliş müsabiqəsinin Facebook səhifələrində video formatda izləyə bilərsiniz. Bugün studiyamızın qonağı Yüksəliş müsabiqəsinin qalibi Orxan Zakirovdur. Orxan bəy, biz verilişimizin birinci hissəsində karyera və özünə inkişafla bağlı biraz danışdıq. İndi isə biraz daha fərqli istiqamətə yönəlmək istəyirəm. Siz Yüksəliş müsabiqəsinin qalibləri olaraq biz ümumiyyətlə bütün qaliblərə yaxşı idarəçiliklə bağlı suallar veririk və sizin fikrinizcə yaxşı idarəçi olmaq üçün hansı bilik və bacarıqlara sahib olmaq lazımdır? Əvvəlcə onu qeyd eləmək istəyirəm ki, prosesin içində idarəçi varsa, bu o deməkdir ki, bu prosesdə komanda da var. Yəni idarəçinin ilkin növbədə idarə elədiyi bir sistem, yəni o komandadır və burada ən böyük həssaslıq göstəriləcək olan məqam elə bu komandanın özüdür. Bu komanda ilə necə işləyəcəksə, hətta idarəçi artıq idarə də deyilmir bu komandada, məsələn, hətta bu idarənin içində məsələn, mən çalışdığım sahədən dediyim kimi əcəl yanaşmalardan belə bir tendensiya da var. Təkcə idarəçilik yox, bu komandanın coachingi, bu komandanın inkişaf etdirilməsi, bunların özü də yaxşı liderin göstərən həssas xüsusiyyətlərdir. Yəni, komandanı təkcə nəyəsə göstəriş verməklə yox, komandanın özünü də inkişaf etdirmək lazımdır ki, performansı artıra bilər. Çünki performansın artımı elə artıq idarəçinin bir uğuru deməkdir. Yəni, idarəçi təkcə özünün şəxsi keyfiyyətləri ilə deyil, onun komandası da yaxşı olduğu zaman uğurlu bir idarəçi olur. Ona görə də idarə, yaxşı menecment, yaxşı idarəçi olmaq birbaşa komandanın inkişafından, komandanın motivasiyası olmağından və bu motivasiya və inkişafın nəticəsi olaraq da uğur qazanmağından keçir. Bəs özünüzü hər zaman inkişaf etdirmək üçün hansı istiqamətdə işlər görürsünüz və hansı addımlar atırsınız? Dediyim kimi, bayaq da əslində bunu vurğuladım. Mən biraz ənənəvi yanaşmalardan uzaq olmağa çalışıram, yeniliklərə açıq olmağa çalışıram ki, dəyişən dünyada adaptə ola bilim. Yəni, bugün məsələn iqtisadiyyat sahəsində və yaxud bugün bankçılıq sahəsində, IT sahəsində müəyyən tendensiyalar var, amma bu tendensiyalar çox sürətlə dəyişir. Məcburən özümüzü inkişaf etdirməliyik, yeni yanaşmaları öyrənməliyik və yerimizdə durmamalıq. Çünki yerində sayan bir idarəçi artıq köhnə bir bürokrata çevrilir və hətta deyərdim ki, müasir dünyada heç kəsə lazım olmur. Ona görə də idarəçi hansı statusda, hansı vəzifədə, hansı peşədə olmağından asılı olmayaraq daim özünü inkişaf etdirməlidir, heç vaxt düşünməməlidir ki, mən zirvədəyəm. Yenə dediyim, məsələn, yüksəlişin özündə də bir bizim lozumumuz var, yəni zirvəyə çıxmaq asandır əslində. Yüksəliş qalibi də olmaq olar, zirvədə də olmaq olar, ən yüksək peşədə də, o peşəni də qazanmaq olar. Amma o peşədə qalmaq, o uğuru saxlamaq ondan daha çətindir. Bu uğuru saxlamağın yolu isə daimə çalışmaqdan, özünü inkişaf etdirməkdən keçir. Yəni, siz bu dayanmadan özünü inkişaf etdirmək yolunda yeni şeylər öyrənməyə çalışırsınız. Bəli, məsələn, mən hal-hazırda mənim çalışdığım sahədə mobil proqramçılar var ki, bu mənim sahəm deyil, amma mən boş vaxtlarında işdən sonra mobil proqramlaşdırma öyrənirəm, dizaynla məşğul oluram və özümü digər sahələrdə də inkişaf etdirməyə çalışıram. Bu mənim peşəmin bir parçası deyil, amma mən düşünürəm ki, gələcəkdə hansısa bir formada mənə işimdə lazım ola bilər deyə
mən maksimum özüm üçün alternativlər qoşmağa çalışıram. Əslində bizim bundan öncəki sualların cavabı olaraq siz bir neçə məqam, bir neçə məsləhət vurğuladınız gənclərə, amma mən konkret olaraq istəyərdim ki, izləyicilərimizə özlərini inkişaf etdirmək üçün hər hansı bir kitab və yaxud yeni bir vərdiş, yeni bir bacarıq nəyi tövsiyə eləyə bilərsiniz ki, bax bu istiqamətdə izləyicilərimiz bu filmlərə baxa bilərlər, bu kitabları oxuya bilərlər və yaxud bu təlimlərə qatılsalar yaxşı olar. Yəni konkret olaraq deyə biləcəyiniz hansı tövsiyələriniz var özünü inkişaf etdirmək yolunda? Tez-tez açığı həm kitablarla bağlı, həm filmlərlə bağlı tövsiyələri eşidirik. Amma mən şəxsən etiraf etmək istəyirəm ki, bu tövsiyələrə mən biraz bir mənalı yanaşmıram. Çünki hansısa kitab zamanın tələbinə uyğun olaraq uğurlu ola bilər və o insanlara motivasiya verə bilər. Amma məsələn 5 il sonra, 10 il sonra və yaxud da məsələn mən 10 il qabaq oxuduğum kitabı indi kiməsə tövsiyə eləsəm, bəlkə də həmin kitabdan mənim aldığım qədər effekti almaya da bilər. Ona görə mən həmişə gənclərə tövsiyə edirəm ki, sadəcə olaraq özləri araşdırsınlar. İnsanların fikirlərini nəzərə alsınlar və bununla belə paraleldə həmişə şəxsi fikirləri və şəxsi mülahizələri olsun. Yəni bir təəssüf doğuran bir məqamı qeyd eləmək istəyirəm. Yəni bu xaricilərlə mənim çox ünsiyyətim zamanı məlum olub. Onlar da Azərbaycanda yaşamış, sonra Azərbaycandan getmiş xarici insanlar, ən çox Azərbaycanlılar barəsində bir məqamı deyiblər ki, biz biraz ingiliscə bir ifadə var, critical thinking. Yəni tənqidi düşüncədə biraz zəifik, yəni digərlərinə nisbətən. Bunun da səbəbi ondan ibarətdir. Tənqidi qəbul etməkdə çətinlik çəkir. O da o məqamda var. Yəni bunun səbəbi ondan ibarətdir ki, bizə məktəbdən, sonra evdən, valideynlər tərəfindən müəyyən qaydalar qoyulur və deyilir ki, bu budur. Ağ ağdır, qara qaradır. Və bizə çox az formada imkan verilir ki, biz o fikirləri ağla qaranın arasını müstəqil formada özümüz araşdıraq, deyək ki, bəlkə bu tam ağ deyil, bəlkə bu tam qara deyil. Çünki reallıqda heç vaxt tam ağ və tam qara deyə bir şey yoxdur. Yəni bizim qəbul etdiyimiz müəyyən dəyərlərin üstünlükləri də ola bilər, çatışmayan formaları da ola bilər. Biz özümüz son formada özümüzə ən uyğununu tapıb o istiqamətdən davam etməliyik və daimi inkişafa çalışmalıyıq. Yaponların bir fəlsəfəsi var, Kaizen deyirlər. Kaizen nədən ibarətdir? Yaponların nəyisə hansısa məhsulu qurduğu zaman o məhsulu bir dəfə qururlar və başlayırlar onun üzərində ingilislər demiş refinement, yəni mükəmməlləşdirmə aparmağa. O məhsulu tamamilə söküb sıfırdan düzəltmirlər. O vaxta dək ki, artıq mükəmməl bir məhsul, mükəmməl bir ideologiya yaradırlar. Yəni, düşünürəm ki, gənclər də hansısa bir istiqaməti götürüb onu yavaş-yavaş mükəmməlləşdirməyə doğru yönəlməlidirlər və uğursuzluqlardan qorxmamalıdır. Çünki bizim əslində gördüyümüz uğur hekayələri sadəcə o belə deyək, icebergin görünən hissəsidir. Bunun içərisində uğursuzluqlar, çətinliklər həmişə olur. Məsələn, startap quran insanların biz uğurlarından danışırıq, amma deyirlər ki, dünyadakı startapların təxminən 90%-dən çoxu uğursuzluğa düçar olur. Biz çalışmalıyıq ki, okey, hamımız uğursuzluqlar ola bilər. Biz uğursuzluqlarımızdan dərs çıxardıb, tənqidlərdən nə isə öyrənib, artıq növbətini uğura əldə eləmək formasında getməliyik. Çox təşəkkür edirəm və yavaş-yavaş sona doğru yaxınlaşırıq. Söhbətimiz çox maraqlıdır. Suallarım da əslində çoxdur. Lakin buna baxmayaraq bizə ayrılmış bir müəyyən bir vaxt var. Son olaraq siz yüksəliş müsabiqəsinin qalibisiniz və bildiyiniz kimi ötən həftələrdə cənab prezidentin sərəncamında 3-cü yüksəliş müsabiqəsinin keçirilməsinə dair sərəncam verildi. Və yüksəliş müsabiqəsinə müraciət etmək istəyən gənclərə, ümumiyyətlə yüksəliş müsabiqəsinə qalib olmaq istəyən şəxslərə hansı tövsiyələri vermək istəyərdiniz? Bir tövsiyəm olacaq, yəni çox insanlar daha çox texniki nələrsə soruşur ki, burada qalib gəlmək üçün nə etmək lazımdır. Mən bu barədə danışmaq istəmirəm. Mən demək istəyirəm ki, əgər kimsə tərəddüd edirsə ki, yox, bu mənlik deyil, mən bacarmaram, orada çox güclü insanlar var, tərəddüd etməsinlər, mütləq şəkildə yarışa qoşulsunlar, istənilən mərhələdən uğursuzluqla belə deyək də çıxıb oranı tərk eləməyin belə çox böyük bir sizə təcrübə olacaq.
istənilən insan burada qalib ola bilər. Yəni burada məcbur deyil ki, hansısa sahədə çox güclü bir professor və yaxud məsələn akademik səviyyəsində bilik göstəriciləriniz olmalıdır. Şəxsi həyatdan topladığınız təcrübələr belə sizin qalib gəlməyinizə yardımcı ola bilər və bir məsələni də qeyd etmək istəyirəm. Məsələn, mənim bir çox dostlarım oldu ki, o qalibiyyət limitindən məsələn sonrakı tutaq ki 20-23 nəfər qalibimiz var idisə 24 və 27-ci yerlərə tutmuşlar. Yəni bu insanlar əslində o 23 nəfərdən zəif deyil və yaxud mən özüm qalib olaraq 27 qalibdən biri olaraq məndən sonrakından güclüyəm deyə iddiam heç vaxt olmuyor. Bu əslində onu göstərir ki, çoxlu güclü insanlar var Azərbaycanda və siz də onlardan biri ola bilərsiniz. Müəyyən şans, müəyyən uğur sizinlə olarsa. Təşəkkür edirəm və ümid edirəm ki, kifayət qədər gözəl mesaj veririz və bu mesaj artıq bizim dinləyicilərimizə yüksək müsabiqəsində iştirak eləmək istəyən insanlara çatdı və onların da ağlında olan hər hansı bir sual və yaxud da özünə inkişafla bağlı olan müəyyən məsələlərə aydınlıq gətirildi. Çox təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsi olan Yüksəliş Dəsən verilişini dinlədiniz. Mikrofon arxasında mən idim Aliyə Əliyeva. Hələliksə mən sizdən sağollaşıram. Növbəti həftə görüşmək ümidilə. Sağ olun, salamat qalın. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsini eşitdiniz. Yüksəlişdə sən.